Sahibkar Ramiz Sadıqov illərdir ki, Sabunçu rayonunda sahibkarlıq fəaliyyəti ilə məşğuldur. Lakin onun obyekti digər bir sahibkarın qanunsuz fəaliyyətinə görə təhlükə ilə üz-üzədir. Ətrafda baş verə biləcək kiçik bir fövqəladə hadisə onun illərlə qurub yaratdığı biznesi məhv edəcək. Sahibkar deyir ki, Sabunçu rayon icra hakimiyyətinin başçısı da problemdən məlumatlıdır, lakin dəyişən heç nə yoxdur. Sahibkar məhkəməyə müraciət etsə də deyir ki, hakimlər sifarişlə qərar verirlər. Ramiz Sadıqov ölkə başçısından kömək istəyir. Obyekti Neftçilər küçəsinin qarşısında yerləşir, Nərmanov küçəsindədir. 2000-ci ildən obyektim təmirdən çıxmışdı. 2002-ci ildə müqavilə ilə, bələdiyyə müqaviləsi ilə, sxemimlə dövlət vergisi və əmlak vergisi ödəyirəm. Bugünkü günə kimi. 2011-ci ildən Fövqəladə Hallar Nazirliyinin qeydiyyatdan keçmişəm və arayışım varımdır. Vergidən keçmişəm, böyünüm var, kassam var, işıq çəkilib. Hamı qanun sürətdə işləyirəm, vergimi ödəyib işləyirəm. Amma bugünkü gündə bir kiçik sahibkar kimi işləməyimə imkan verilmir. Mənə bitişik olan torpaq sahəsini icra hakimiyyəti satmış. Satılmış, bu da tikinti mənim obyektimə bitişik. Mənim obyektim arxadan ambarın üstündə tikilmiş, mənim obyektim üstü sökülmüş. Mənə hər tərəfə ziyan vurulur və kiçik sahibkar kimi məni qoruyan yoxdur. Halbuki prezidentin dəfələrlə çıxışında Bakı şəhər polis idarəsinə, Bakı şəhər prokurorluğuna müraciət olsa da sahibkarlərə dəstək, amma Sabunçu rayonunda dəstək əvəzinə sahibkarı incidirlər. Obyektini hətta əlindən almaq şərtinə gəlib çıxıb. Sabunçu rayonu icra hakimi Adil Vəliyev qapıma gəlmiş, mənə bu qanunsuz tikinti ilə bağışmağı təklif edib. Hər hafta əgər razılığa gəlməsəm, mənim obyektimi söktürəcək bildirib. Məhkəməyə vermişəm, işi saxlatdırmışıq. Bakı şəhər icra hakimiyyətinin yerində yoxlanış keçirilib, iş saxlamağımı ərizəsi aktı gəlib. Bakı şəhər polis idarəsi olub, baş prokuratoradan olublar. Fövqəladə Hallar Nazirliyinin həm tikinti üzrə, həm də yanğına görə yerdə müşahidə keçiriblər. Həqiqətən də qeyri-qanun tikinti olmağı, məsafə saxlamamağı gözlənməyi, bunlar yazılı surətdə aqlaşdırılıb, Sabunçu rayon icra hakimiyyətinə verib, amma bugünkü günə kimi 6 ay ərzində hələ də nə cavab verən var, nə bu işi saxlayan var. Məhkəmədə işi saxlatdırmışam vəkilimlə, 3 ay saxlanmağına baxmayaraq, iş yenidən davam etmiş, yenidən davam edəndə məhkəmə aparan Həqiqət xanım mənə bildirdi ki, sizin hüququnuz yoxdur şikayət etməyə, sizin ərzəniz ləğv olunur və işi saxlanmağı da ləğv etdilər. Təzədən Sabunçu rayon məhkəmənin sədri İlqar müəllimlə danışmışam. İlqar müəllim mənə bildirdi ki, hakim səhv edib, işə təzədən baxacaq, halbuki təzədən baxılmadı. İşi başlayan qeyri-qanun tikinti aparan Şamo tərəfindən başlamışdı və icraçılar onu həbs elədilər, apardılar. Amma ki, axşamı yenidən qərar verdilər ki, işin dayandırılması ləğv olursa və onu buraxdılar. O gündən sonra müzə başçının yanında olmuşam, mənə deyib ki, zəng vurdu yanımda kənd sovetinin sədrinə, Elvinə ki, təcili onu saxlatdırın, onun ambarın üstünü söktürün, məsafə saxlatdırın. Mən də buna inandım, gəldim Zabrat qəsəbəsi nümayəndəliyinə, Elvinin yanına. Elvin isə mənə dedi ki, mən heç nə etməyəcəm, bu tikintini icra hakimiyyəti özü buraxıb, ona görə də mən onu sökə bilmirəm. Bacarırsan, get özün sök. Siz yenidən getdim icra hakimiyyətin yanına. Mavini qəbul eləmədi, şof sürücüsü qəbul elədi, görüşdü məndən, qalxdı yanına, gəldi ki, biz heç nə edə bilmərik. Bugünkü gündə də mənim hər tərəfdən hüquqlarım pozulur. Mən bunu bilmək istəyirdim ki, adı vəliyim, sizin bəyəm ehtiyacınız o qədər mi var ki, bu obyektdə gözükürsünüz? Sizinlə olan obyektləriniz, iş birlikləriniz, tikintiləriniz olan yerdə gəlib bir kiçik sahibkarın sahəsini, obyektin əlindən almaq istəyirsiniz. Halbuki bugünkü gündə heç bir orqan, heç bir kəs mənim bu tikintimə qarşı aparılan qeyri-qanun tikintini saxlaya bilmir. Əlimdə baxmaqya ki, Fövqəladə Hallar Nazirinin aktı, Şəhər Sağlamlıq Arxitekturanın aktı, Bakı Prokurorluqdan, Prezident Administrasiyasından, Bakı Poş Polis İdarəsindən olmağına baxmayaraq ki, heç birinə Sabunçu rayon icra başçısı cavab vermir. Ona görə də mənim məhkəmə işlərimi ləğv edib, mən məhkəmənin yenidən apellyasiya vermişəm, yenidən baxılsın. Ona görə də Sabunçu rayonunda heç bir qurum işləyə bilmir. Ona görə ki, hamısına Adil Vəliyev tərəfindən güc olur. Heç kim onun qorxusundan bir iş görə bilmirlər. Bakı şəhər yanğın söndürmə idarəsində olmuşam, tikintiyə baxıram. Onlar da bizə dedi ki, gedin jurnalistlərə şikayət edin, gedin nə bilim prezident administrasiyasının qabağında şikayət edin. Biz heç nə Adil Vəliyevə edə bilmirik.
Bakı Şəhər Salma Arxitekturasına getdim, dedim, bəs siz niyə cavabı tələb etmirsiniz? Siz saxladığınız tikinti niyə arxasına dönmürsünüz? Biz heç nə edə bilmirik, Adil Vəliyev bizə cavab vermir. Hörmətli Prezident, xahiş edirəm, mənim bu kiçik sahibkar ki, mənim bu problemimdən bizə dəstək olasınız. Bu kiçik sahibkarları sıxılmağında işlərinin əlindən, obyektlərinin əlindən almağına görə bizə kömək eləsiniz. Yəni yerli orqanların, yerli güc strukturlarının bizə qarşı etdiyi hərəkətlərə görə baxasınız. Mən onları vermişəm, Bakı Şəhər Təhlükəsizlik İdarəsində şikayətimi elətmişəm, korrupsiya eləmişəm, hələ ki bir cavab yoxdur. Ona görə də sizdən xahiş edirəm, mənim bu ərzəmə, mənim bu şikayətimə yenidən bir də baxılsın. Halbuki bu məhkəmədə həmin tikinti aparan şəxs hakimin yanında xəbərdarlıq etdi ki, məni bu obyekti onsuz sənədlərindən alacaq, mənim arxamda icra başçısı durur, mən bir ətək pul vermişəm. Mən onu bilmək istərdim ki, bu bir ətək pula nəyə görə ehtiyac var ki, bu Zabrat qəsəbəsində kiminsə gözü tikmişdi buna. İndi mən nə etməli, mənim başqa bir işim yoxdur, 20 ildir qurduğum iş buradır, mənim dəfələrlə müraciət etmişəm özəlləşdirməyə getməyib, özəlləşdirmə olmasa da bir dövlətin qanunu var, mən bu vergiləri ödəmişəm, vələdədən keçmişəm, icra hakimiyyətindən keçmişəm, fövqələrdə keçmişəm, vergidən keçmişəm, vergimi də ödəyirəm. Sizdən xahiş edirəm, kömək edəsiniz. Məsələ ilə bağlı video materialda keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.